Artı bugün deməli məhkəmə hazırlığı iclası idi. Məhkəmə hazırlığı iclasında müzakirə olunmalı bir sıra məsələlər var. Bununla əlaqədar olaraq biz də müəyyən vəsadətlər verdik. Vəsadətlərimizdən biri ondan ibarətdir ki, deməli mötəbər olmayan, etibarlı olmayan məlumatlara dair sübutlar sübutlar siyasından çıxarılsın. Yəni o sübutlardan, o məlumatlardan məhkəmə araşdırmasında İlkin Süleymanovun əleyhinə istifadə oluna bilməz. Çünki o qeyri-qanuni yollarla, qeyri-qanuni üsullarla əldə olunmuş sübutlardır. Bəs bir vəsadətimiz bundan ibarətdir. Sonra bir vəsadətimiz ondan ibarətdir ki, ümumiyyətlə bu cinayət işi məhkəmə araşdırmasında çıxarılmamalıdır. Məhkəmə hazırlıq iclasında həll edilən məsələlərdən biri də cinayət işi üzrə icraata xitam verilməsi məsələsidir. Yəni məhkəmə bu məsələyə də baxıb elə bu mərhələdə, yəni hazırlıq mərhələsində də cinayət işi üzrə icraata xitam verə bilər. Bunun üçün də müəyyən əsaslar var, prosessual əsaslar və biz prosessual əsasları qeyd eləmişdik, ətraflı şəkildə mövqeyimizi izah etməklə bir vəsadət təqdim eləmişdik. Və məhkəmə təbii ki, biz istəyirdik ki, əslində bu vəsadətlər ardıcıl olaraq, yəni bir-bir müzakirə olunsun, yəni bir vəsadət baxılsın, sonraki mərhələdə digər vəsadət müzakirə olunsun. Amma ümumiyyətlə, məhkəmədə belə bir praktika mövcuddur ki, bütün vəsadətləri birdən əldə edib və yekunda bütün vəsadətlərə müşavirə otağında eyni vaxtda qiymət verilir. Əslində bu praktika yanlış praktikadır, düzgün deyil. Çünki birinci vəsadətin təmin olunmasından sonraki vəsadətin də talihi həll olunur. Nəyə görə məhkəmə bütün bunlara hamısı birlikdə bir yerdə qərar verməlidir. Birinci vəsadətin müzakirəsindən sonra qəbul olunan qərar bizim mövqeyimizdə müəyyən dəyişiklik yarada bilər. Biz əlavə başqa bir vəsadətdən çıxış edə bilərik və ya vəsadətimizdə müəyyən dəyişikliklər edə bilərik və ya vəsadətimizdən imtina edə bilərik. Bu baxımdan bu yanlış praktikadır. Biz bundan təbii ki razılaşmadıq. Məhkəmənin də diqqətə çatdırdıq ki, bizim təqdim etdiyimiz vəsadətlər bir-bir müzakirə olunub qərar verilsin, sonra növbəti vəsadət müzakirə çıxarılsın. Məhkəmə buna razılaşmadı və biz bir əlavə vəsadətlərimiz də verdik ki, audio, video çəkilişin aparılması ilə bağlı vəsadət verdik. Sonra həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı vəsadət verdik. Vəsadət təmin olunmadı. Bu vəsadətlərin heç biri təmin olunmadı. Əlbəttə, təkcə audio yazı ilə bağlı. Ondan əvvəl qərar vermişdi ki, audio yazı aparılsın və bildirdi ki, siz audio yazını məhkəmədən götürə bilərsiniz. Başqa digər vəsadətlərimizin heç bir təmin olmadı. Əlbəttə, məhkəmədə hakim Dadaş İmanovla sizin aranızda bir mübahisə də yaşandı. Ümumiyyətlə, hakimin ədalətli qərar verəcəyi nə dərəcədə inandırıcı gəlir? Bu bilirsiniz, bir də mübahisə yarandı, vəsadətlərlə bağlı mübahisə yarandı. Biz verdiyimiz vəsadətləri izah etməyə çalışdıq. Mübahisə deməkdir, polemika. Bir polemika, yəni belə qiymətləndirək. Sizlərdə olur bu, yol verilən vəsadətlər? Olur, bəli. Bu, müəyyən emosional bir vəziyyət yarana bilir məhkəmə proseslərində. Bu, emosional bir vəziyyət idi. Biz öz mövqeyimizi izah etməyə çalışırdıq. Məhkəmənin özünün başqa bir mövqeyi vardı. Polemika onunla bağlı. Yəni bu məhkəmə proseslərində olan məsələlərdir. Də ciddi bir problem kimi mən görmürəm. Növbəti məhkəmə nə vaxta təyin olunur? Məhkəmə növbəti məhkəmə iclası iyun ayının 1-nə saat 11-də məhkəmə başlayacaq. Bu məhkəmə hazırlıq iclası bitdi. Artıq növbəti iyun ayının 1-də məhkəmə iclası, məhkəmə baxışı keçiriləcək. Məhkəmə prosesində bəzi məsələlərə toxunmaq istəmirəm, amma məsələn müdafiələrimiz bir çox vəsadətlər verdilər. Bu təmin olmadı. İnşallah bu ilkinin bu cinayət törətməyi ilə bağlı ümumi deyimsə, heç bir sübut yoxdur ortada. İlkinin özündən zorla işkəncə altında aldığı ifadədən başqa ortada heç bir mötəbər dəlil sübut yoxdur. Həmin o zorla aldığında işkəncənin də heç işin faktiallarına üstə düşmür. O yüzden de vəkillərin qaldırdığı məsələ də o idi ki, ilkin bugün ümumiyyətlə həbsdən buraxılmalıydı. Amma mən inanıram ki, hakim öz ədalətli qərarını verəcəyinə inanıram. Çünki məsələ böyük məsələdir, ictimaiyyəti sarsılan məsələdir. Bu məsələ ilə bağlı bütün respublika ictimaiyyəti sarsılıb. Həmçinin də bu balaca bir məsələ deyil, 11 yaşlı körpə bir qızın bu şəkildə qətlə edilməsi, bu amansız şəkildə qətlə edilməsi bağışlanmaz bir cinayətdir. Bu Allah qatına da ən böyük günahdır, ən böyük cinayətdir. Ümid edirəm ki, bunu uca Allah qorxusu canında var olan adam bunu düşünərək ədalətli qərar verəcəyinə inanıram. Süleyman İlkinin əmsi. Bizim Aybar, ən böyük bədbaxtçılığı odur ki, bugün bu qətlə yetirilən qızın valideynlərinin bu cinayətin açılmasına heç bir maraqları yoxdur. Çalışdıqları da məhkəmə prosesində də biz görürük. Çalışdıqları odur ki, bu cinayət nə yüzündən qarıya qalsın, İlkinin boynunda qalsın. Lakin məhkəmə prosesində gedir. İndiyə kimi də demişik, İlkinin bu cinayətlə heç bir əlaqəsi yoxdur. İlkinin bir dənə əllərində tutduqları əsas odur ki, İlkinin işkəncə altında aldıqları izahat və video görüntü.
Bundan başqa əllərində heç nə yoxdur. İlkin də bunu çox gözəl müzakirə eləmiş. İlkin də deyir ki, bu cinayətin bu yazılı ifadələrin hamısı məndən təzyiq altında alınır. Biz açıq şəkildə sizə biz özümüzü, bildiklərimizi deyiriksə, onlara da bir sual verin ki, siz əsl qatilin tutulmağını istəyirsiniz, yoxsa ilkinin mi tutulmağını? Niyə görə ilkin tutulmağını istəyirsiniz? Bir, sən əvvəllər deyirdin ki, bu cinayət ilkin tərəfindən törədilməyib. Sonra nə dəyişdi, səni nə dəyişdirdi, hansı sübutlar qoyuldu ortaya? Bugün vəkillər də gördü, heç bir sübut yoxdur orada. Hansı fikirlər dəyişdi, nə maraqlar səni dəyişdi ki, bugün belə qənaətə gəlirsən, bu şəkildə düşünürsən ki, ilkin tutulmalıdır. Mənə çox maraqlıdır. Bu sualı siz jurnalistlər verməyini istəyərdim ki, bu efirdə onlara deyin ki, soru maraqlıdırlar, ilkin tutulmağını istəyirlər, yoxsa əsl cinayətkarım?